Azərbaycan və Rusiyanın xalq rəssamı, Rusiya rəssamlar akademiyasının vitse-prezidenti, Avropa elmi və inkişaf akademiyasının həyəgi üzvü, dövlət mükafatı laureatı Tair Salahov vəfat edib. Tair Salahov Almaniyada 93 yaşına dünyasını dəyişib. Rəssam gün axşam Almaniyada müalicə olunduğu xəstəxanada vəfat edib. Xalq rəssamının bacısı Zərifə Salahova qardaşının 2 gün əvvəl müalicə məqsədi ilə Almaniyaya getdiyini bildirib. Zelfəsalahova xalq qəscamının birinci fəxr xiyabanda dəfn olunacağını da qeyd edib. Artıq bu barədə Azərbaycan Respublikasının prezidentinin tapşırıqları var. Onun cənazəsi Bakıya gətiriləcək və birinci fəxr xiyabanda dəfn ediləcək. Xatatma üçün qeyd edək ki, professor Tarselaxov 1928-ci il noyabrın 29-da Bakı şəhərində anadan olub. O 1945-ci ildə Bakı şəhərində orta məktəbi bitirib. 1950-ci ildə Əzim Əzimzadə adına Bakı Respublika Məktəbini bitirdikdən sonra Muxin adına Leningrad Ali Respublika Sənayə Məktəbinə daxil olub. 1951-ci ildə Surikov adına Moskva Dövlət Rəssamlıq İnkişaf İnstitutuna daxil olub. Azərbaycan siklopediyasının redaksiya heyətinin üzvüdür. Moskvada isə Rusiya Federal Məclisi, Federasiya Şurasının sədri yanında Mədəniyyət Şurasının üzvü seçilib. Tahir Salahov Bakıda yaşadığı dövrdə Azərbaycan əsmlər ittifaqının sədri, Respublika Ali Sovetinin deputatı, 1973-cü ildə isə SSR əsmlər ittifaqının birinci katibi, 1997-ci ildə isə Rusiya Rəsslanlıq Akademiyasının vitse-prezidenti seçilib. Onun əl işləri hazırda ən yüksək dollara layiq görülərək yalnız Azərbaycanı deyil, onun hövzularının kənarda da dünya muzeyləri və qalereyalarında nümayiş etdirilir.